Qarabağ klubu Braziliyalı futbolçu Derik Lacerda ilə maraqlanır. RTV Offside Plus istinadən xəbər verir ki, Ağdam təmsilçisi 24 yaşlı futbolçunu heyətinə qatmağı düşünür. Mərkəz hücumçusu mövqeyində çıxış eləyən Derikin 1,91 metr boyu var. Xatırladaq ki, Lacerda İspanyanın 2-ci liqasında mübarizə aparan Ponferradina klubunda çıxış eləyir. Onun indiki klubu ilə müqaviləsinin müddəti 2025-ci ilin yayında başa çatacaq. Qarabağın oyuncusu Matheus Silva Instagram'da Derik Lacerda'nı izleyir.